Mən bir dənə sual vermək istəyirəm. Çox gözəl çıxış elədi Sual bəy. Ümumiyyətlə fikrimi bildirmək istəyirəm, amma cavabı kim istəyir cavab verə bilər. Bu son 3-4 gün bundan qabaq Kubinka, Yasamal, bir də Savetsk ərazisində oldum. Mən adətən gəzirəm orada, gəzməyi sevirəm. Bu belə deyim də narkomanlardan söhbət eləməyi sevirəm. Sual verdim ki, ümumiyyətlə söhbət son 2-3 gün bundan qabaqdan gedir. Elçin müəllim sizin də fikriniz maraqlıdır, Tural müəllim sizin də fikriniz. Dedim ki, bəs bugünkü gün sizin qaldığınız ərazidə, belə deyim də, Bakıda narkomaniyanın, narkotikin əldə edilməsi ilə bağlı vəziyyət nə yerdədir? Mənə qayıtdılar, dedilər ki, hətta onun video müsahibə də almışam. Mənə qayıtdılar, dedilər ki, 10 gün, deyir Nail bəy, 10 gün mal tapılmadı. 10 gün. Deyirəm, necə yəni tapılmadı? Deyir, ümumiyyətlə yığışdırıldı. Dedim, bəs nə ilə əvəz elədiniz? Necə çıxdı ağırdan? Deyir, gedirdik, qov alırdıq, spirt alırdıq, belə-belə çıxırdıq. Deyirəm, yəni 10 gün yığışdırıldı, bu dəqiqdir. Deyir, qardaş, bütün Bakının kəndləri, Bakının məhəllələrində mal tapılmırdı, yığışdırıldı. Və 10 gündən sonra nə oldu? 50-60 manatlıq qramı olan mal oldu 120 manat. Gəldi, belə deyim də, qızıl qiymətinə çatdı bugünkü gün bazı. Söhbət patı kakosdan gedir. Hə, narkotik vasitələrdən. Belə onların dilindən deyirəm də mal. İndi bilmək istəyirəm ki, mən əgər bu 10 gün yığışdırılırsa, 10 gün tapmaq olmursa, bu 1 il olarmı ki tapılmasın? Buyurun. Birincisi, Tural bəy inadla israr eləyir ki, bizim sərhədlər qorunmur, kərə yağı keçiriləndə tutulur, narkotik tutulmur. Elə deyil. Bir daha deyirəm. Mən rəsmi şəkildə Tural bəyə dəvət edirəm Fransanın İspaniyanın sərhədinə, Languedoc və Akvitaniyaya. Orada özü görəcək ki, sərhəddən heç nə keçirmək olmur, amma ən böyük narkotrafik həmin ərazidədir. O cümlədən Azərbaycanın mal məsələsinə gəldik. 3 tonluq narkotik tutuldu Gürcüstana keçəndə. Rəsmi mən 3 ton. Hollandiyada, Amsterdamda son 3 ildə 18 ton 620 kilo heroin tutulub. Mən bir şey deyim, baxın, mən dediyim. Yəni mübahisə eləmək, polisin effektivliyindən söhbət getmir. Söhbət narkomaniya yeni marşrutlar axtarmaqdan gedir. Oradakı gömrükdən keçib. Gəlib Gürcüstan, qırmızı körpü dediyimizdən keçib Gürcüstan gömrükçüləri saxladı. 3 ton maye şəklində narkotik vasitə sosial şəbəkələrdə, mediada da var. Azərbaycanda narkotiklə mübarizə aparmağına həyatını qurban vermiş adamlardan biri evindən çıxdı, Vazenin 106 markalı maşından. Tır dediyimiz ağır tonajlı avtomobillərin təkərində, şinində narkotik olduğunu bildiyi üçün və narkomafiya onu qətli etirdi, meydi hələ də tapılmayıb. Nail bəyin sualına cavab vermək istəyirəm. 10 gün məsələsi deyil, 12 gün məsələsidir. 12 gün Azərbaycanda İrandan metamfetamin, kaptagon, prekursorlar 4 növdə, opium, apiatlar 6 növdə və digərlərinin gətirilməsində ciddi problemlər olmuşdu. O cümlədən Türkiyədə. Diyarbəkir, Qars, Trabzona qədər uzanan məsələlər ki var, orada Laz qruplaşması deyirlər. Laz qruplaşması da ciddi problemlər yaşamışdı bu işdə. İki gözüm, kriminal aləmin qəhrəmanlaşmasına qalsa, Türkiyənin özündə, indinin özündə bu dəqiqə Çakır'ın əfsanələşmiş bir obrazı var. Çakır narkotiklə göyə mübarizə apardı. Onu da qoyuram kənara. Problem nədən ibarət idi? İranın Astara şəhəri, metamfetamin alveri üzrə İranın 3 mərkəzindən biridir. Qum, Rəşt və Astara 3 şəhərdir. Astarada 2 böyük narkobaron həmən gün qətli etdirilmişdi. Və İranda Peşan-ı Sərbazan deyilən bir xüsusi dəstə var. Narkotikli mübarizə. Onun yeni rəisi təyin olunmuşdu və bu yeni rəis yaxşı işlədiyini göstərmək üçün gecə əməliyyatı keçir, baskın deyirlərdi ona. Biz narkomafiya ilə Pənah bəy mübarizə aparmaq istəyiriksə, biz onların nə ilə nəfəs aldığını bilməliyik. Biz bilməliyik ki, onlar nə düşünürlər, nə edirlər, nəyə can atırlar. Əgər biz düşünürüksə ki, narkomaniya Pənah bəy dediyinlə tam razıyam, Tural bəyin dediyinlə də razıyam, amma cəmiyyətdə bunların saxta qəhrəmanlaşması var. Adicə Netflix. Bu olmasaydı, Escobar qəhrəman kimi təqdim edilən narkos serialını çəkməzdi. Bunu biz bilməliyik.
ve her şeyi atmak ki hiçbir iş görülmür, hiç de yoktur. Ben bunu demek istiyorum ki böyle değil. İş görülür, iş var. Eğer istiyorsanızsa her bir zaman narkotiklerin mübarizinde şehit olan polislerimizin, devlet tehlikesizlik hizmetinin, bu işte şehit olan zabitlerinin adlarını, soyadlarını verebilirim. Adamlar var ki ailesinden boşanıp, çünkü ben tanıyorum bu adamları. Bu adamları ancak aileler işte görürler. Ona göre ben sizin dediğinizin razıyım. Tural Bey'in dediğinden de razıyım. Hapishanalarda narkotik geçiren nezaretçilerimiz var. Vicdansız memurlarımız var. Korrupsiyoner polislerimiz var. Pənah Bey'in dediğinden de razıyım ki Azerbaycan'da narkomanyanın arkasında duran ciddi şəxslər var. Bu belədir. Bunu danmaq mümkün değil. Benim isteğim budur ki, birlikte problemden hel yolunu